Thank you.
Siyasi demiştir.
Azərbaycan dövləti yaradıcı Şah İsmayıl Xətai azcan bir dövlət dili kimi elan etmişdi. Babalarımızdan bizə üç əlifdən qalmışdı. Dilimiz, qeyrətimiz, vətənimiz. Müstəqil Azərbaycan dövlətinin memarı Heydər Əliyev Azərbaycan dövlət dili elan etdi. Heydər Əliyev ana dilimizə bu cür qiymət qoymuşdur. Öz dilimizi heç vaxt unutmayın və ana dilimizi heç vaxt başqa dillə dəyişməyin. Mənim ilk duyduğu, ilk eşitdiyi ana laylasıdır. O layla ki, bizləri öz dilimizə yaxın doğma edən anamızın bizlərə öyrətdiyi ana dilimizdir. İndi isə ikinci sinifi rəqsə dəvət edək.
İndi isə sözü məktəbimizin direktoru Ceyhun müəllimə verək. Əziz uşaqlar, hörmətli müəllimlər, bu gün hamılıqla, bu deməli ana dili günü münasibətilə İftihar sinif müəllimlərinin əziyyəti və iftihar sinif şagirdlərinin əziyyəti sayəsində ərsiyə gəlmiş tədbirdə hamınız iştirakçı oldunuz. Tədbir demək olar ki, yaxşı səviyyədə, çox belə yüksək səviyyədə keçdi. Ona görə də mən həm iftihar sinif müəllimlərinə və iftihar sinifdə təhsil olan şagirdlərimizə minnətdarlığımı bildirirəm ki, bax, belə bir tədbir hazırlayıblar. Onlar haradasa bir demək olar ki, bir həftəyə yaxındır ki, bu tədbirə hazırlıq işləri görürdülər, mən onu görürdüm, hiss edirdim. Və bugün nəhayət ki, həmin tədbiri sizin iştirakınızla biz seyr elədik, gördük. Yenə də mən onların hər birinə təşəkkür edirəm, bütün iftihar sinif müəllimlərinə, sağ olsunlar. Və doğrudan da ana dili haqqında danışa bilmək hər bir vətəndaş kimi Azərbaycan vətəndaşının borcudur ki, öz dili haqqında geniş məlumata malik olsun, o dil haqqında ürək dolusu danışa bilsin. Dil insanın doğulandan sonra, yəni ilk dəfə danışdığı dildir. Yəni insan istər hər hansı bir millətin nümayəndəsi olursa olsun, ilk dəfə danışanda öz ana dilində dil açır danışır. Biz də azərbaycanlı olaraq danışanda anamızla, atamızla, evdə bacı qardaşımızla, sonrakı həyatımızda sinif yoldaşlarımızla, cəmiyyətdə hansı dildə danışırıq? Biz öz ana dilində, Azərbaycan dilində danışırıq. Ona görə bu dil bizim üçün əzizdir. Bu dili bilmək, o dilin bayaq müəllimə qeyd elədi, daha da zənginləşdirmək, qüsursuz danışmaq, bu dildə yaxşı danışıq qabiliyyətinə malik olmaq hər bir azərbaycanlının borcudur. Çünki bu bizim Azərbaycan dilimizdir, bu bizim ana dilimizdir. Bu bizim üçün əzizdir, anamız qədər əzizdir, torpağımız qədər əzizdir, vətənimiz qədər əzizdir, bayramımız qədər əzizdir. Hər şeydən ucadır. Dil insanı insanlarla ünsiyyət qurmaq üçün vasitədir. Öz dilində danışa bilməyən insan, bayaq şagirdlər qeyd elədi, doğrudan da insan deyil, mən belə deyərdim ki, o elə məhvə məhkumdur. Doğrudan da öz dilinin qədrini bilməyən millət məhvə məhkumdur. Vaxt var idi ki, Azərbaycan dilində danışan adamlara, xüsusən də Bakı şəhərində, biraz qeyri-ali baxırdılar. Onlara cür bəzuratlar qoyurdular. Kimsə deyirdi, bu kətçidir, bu filandır, feşməkəndir, amma sonralar ümumilli liderimizin sayəsində dilimiz, Azərbaycan dili, dövlət dili kimi elan olunandan sonra və birmənalı şəkildə deyiləndən sonra ki, bizim dilimiz bütün dillərdən qiymətlidir. Çünki bizim Azərbaycan dilimizdir və bu deməli elan olunandan sonra ki, dövlət dili kimi Azərbaycan dili bizim dövlət dilimizdir. Ondan sonra bütün bu fikirlər alt üst oldu, dəyişdi. Və hər kəs indi öz ana dilində danışmağa çalışır. Əlbəttə ki, bütün dilləri bilmək vacibdir. İnsan nə qədər çox bilirsə, o qədər də insan sayılır. Amma digər dilləri bilim, öz dilində danışmaqda çətinlik çəkim, bu hər bir insana üsur gətirər, hörmət gətirməz. Ona görə də birinci növbədə hamı, bütün Azərbaycan, bütün millətlilər hamısı, eyni zamanda Azərbaycanlı kimi bizlər, öz ana dilimizə hörmətlə yanaşmalıyıq, daima onu qorumalıyıq. Mən bütün vaxt burada...